Nazirlər Kabinetinin bugünkü qərarına əsasən iyulun 1-dən etibarən koronavirus pasport tələbi tətbiq olunan məkanlarda çalışan işçi heyətin müvəqqəti işə cəlb edilmiş işçilər daxil olmaqla azı 80%-nin koronavirus pasportuna malik olması mütləqdir. Oxu24.com xəbər verir ki, avqustun 1-dək birinci doza qeyd olunan vaksinasiya sertifikatı qəbul ediləcək. Avqustun 1-dən isə koronavirus pasportu tələb olunacaq. Azərbaycanda iyulun 1-dən toy və nişanlara icazə verildi. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargahdan məlumat verdi. Bildirilib ki, 2021-ci il iyulun 1-dən aşağıda göstərilən şərtlər nəzərə alınmaqla şənlik mərasimlərinin keçirilməsinə icazə verilməsi haqqında qərar verib. Qərarda deyilir, 50 nəfərdən 150 nəfərə qədər şəxslərin iştirakı ilə təşkil olunan şənlik mərasimlərinə münasibətdə yaşı 18-dən yuxarı olan bütün şəxslərin iştirakına yalnız koronavirusa qarşı tam peyvənd olunması və ya COVID-19-dan sağalaraq immunitetə malik olması barədə təsdiq edici sənəd olduğu halda icazə verilir və şənlik mərasimlərində iştirak edən qonaqlar üçün tənəffüs yollarını qoruyan fərdi vasitələrdən məcburi istifadə tələbi ləğv edilir.